slum và insan tabiiti. Abdore Muhammad Yusuf. İnsan təbiyyəti İslam dini bilən tamamən maslışıdır. Çünki hər qandaq adam İslam dinini qubul qılışqa hazır bolğan halda dünyaya kelidir. O, tərbiyə, ailə və muhit qatarlıqlarının təsiri bilən ya müsəlman bulub yetilidir, ya ki başqıcı bulub yetilidir. Peyğəmbər əleyhissalamın Hər qandaq bala İslam dinini itiraf qilishqa hazır bolğan təbiiti bilan tug'iladi. Uni ata-anasi Yahudi qiladi, yoki Xristian qiladi, yoki Majusi qiladi degan hadisi buni ifodalaydi. Qur'oni Karimda bu haqiqatni o'ttirib qo'ygan oyatlar intayin ko'p. Batıl dinlardan burulup, İslam diniga yüzlengen, Allah'nın diniga ägeşkini, Allah insanlarını şu din bilen yaratkın. Allah'nın yaratkını da özgürüş bolmaydı. Bu doğru dindir. Lekin insanların tolısı bilmeydi. Bu ayet her kandak insanın Allah'ın bir ikenligini asas kılgan hak din bilen tuğuladığalıqını ifadeleydi. İnsan tabiiti de Allah'ın işiniş eni tuğuluştun biri bardır. Bazı çağlarda, bolup mu rahat parağatlık çağlarda insanların gabillığı sebebi bilen bu din ulanın kalplerden kötürülüp getirdi. Hatta ular Allah Taala'nı unutup ketidi. Amma ularning başlarına iğir küller kelip, onundan kutuluş üçün çaresi tügigen ve atrapıdakilerin yardımından ümidi üzilgen vaqtta bu din ularning kalp katlardan partlap çıkıdı. Şu vaqtta ular bütün Kamali ihlası bilen Allah tahlağı yüzlenip, onunla münacat kılıdı. Onundan yardım soraydı. Bu insanların karakteridir. Kur'an-ı Kerim bu hakikatini bayan kılıp, mundaq deydi. İnsanga birer ziyan zahmet yetse, perverdikarı yüzlengen halda onunla dua kılıdı. Andın Allah öz tərbidin onunğa nima ata qılğan, yani onun beşiği kelgen külpətni kötürbətgen çağda. Allahqa ziyan zəhmətni kötürbətiş toğırlıq, ılgır qiyğan duasını unutup getir. İslam və təbiyyət Allah Taalanı itiraf qilishdin Kaçıdığalla təbiyyət kisiyin maqda. Bulanın pəlsəbisi xuddi padişaqa isyankarlıq qılıb, Jallatın mədət diligən isyankarının pəlsəbisi oxşaş bir məntiqsiz pəlsəbidir. Təbiyyət ki çoxunuş, butpərəsliknin zamanı veylaşqan yeni namı bulub, inkar mavzusu da yenilik yox. Atalğılar özgərgən bosumu, bud bərəslərinin məntiq ölçümü özgərgini yox. Təbiyyət mu, Allah Taala yaratqan məvcudatlar qatardiki bir əsər yak sənət. Sənətkarını inkar qılış üçün sənətni sənətkar dəviliş izahının əməs. Bəlki, həqiqətini itiraf qilishdən qaçqanlıqın ifadəsidir. Həqiqətini itiraf qilishni xohlamaganlar həmmə nərsini təbiət yaratdı, yoki təbiətinin təqəzzası deb qutulmaqçı boludu. Əfsuski, hazırqıdək pən texnika və uçur dəvirdimu bu xurapatqı işinidigan insanlar mövcud. Təbiyyət və onun mənisi. Dünyağı danlıq
Lisan Arab namlıq büyük qamısının aptori İbn Mənzur. Təbiyyət atalğısının söz yıldızı boğan təbi sözü doğruluq mundaq degen. Təbi hər nərsinin xaslıqı və özgüçilikki degenlik bulub. İnsanın yartılıştiki özgüçilikki və xaslıqı onun təbiyyəti hesablanıdı. Təbiyyə sözü fəilə vəznidi bulub, iş hərkətini orunduğucu əməz, bəlkə orundalığucu mənisidi kilidu. Əxval bundaq ikən, təbiyyət yaratqıcı, yak payda qılğıcı və ya ki birər iş qılğıcı bulalmaydı. Hər nərsini təbiyyət yaratqan digicilədin təbiyyət deyən nimə dəb soralsa, ulanın bəzisi təbiyyət yoşurun köç dəb cavab berdi. Biz bu cavab qoşulğan təxtirdə təbiyyət Allah Allah'ın küç qövüti bolmay nime? Yeni bəzisi təbiyyət şey ilənin sübətləri və xüsusiyyətlərdir dəb cavab berdi. Təbiyyət bu halıdı da qandaqmı yaratqıcı bulalısın. Yeni bəzisi təbiyyət şey ilənin özüdür dəb cavab berdi. Bu digərlik şey ilər öz özünü yaratqan digəndən ibarət səbsətidir. Təbiyyət Allah Tallanın sənitidir. Təbiyyət özlüqidən təsir köstələydiğən mutləq küçəməz. Bəlkə o təsir astıda qalğan aciz bir sənət ya ki əsərdir. Təbiyyət özü yetəkçilik qıladığan sırtqi mutlaq iradigə boyun igiş arqılıq şəkkillənidu və yeni yartılışlar üçün meydan hazırlaydı. Kainat və onundaki hər bir sənət birər binağa, birər rəsimgə və birər kitabqa oxşaydı. Bulanın yartılışı özlərdəki şey ilənin xarakterdən kelib çıxan digüçülər xurapatçıladır. Çünki birər bina qurub çıxışda aldı bilən onun planını sızış üçün injinerğa və onu şu plan boyunca bütürüb çıxış üçün bina qarğı ihtiyaclıq bolğan yerdə kainatdaki hər bir sənət və hər bir mövcudat məlum bir ölçəm, məlum bir qanuniyyət bilən meydanğa kelişi üçün yaratqıcığa muhtac əməsmi? Qur'an-ı Kerim bu həqiqətini cəkarlab mundaq digən. Barcı məxluqatını yaratıb mükəmməl qılğan, yəni yaşaş yollarını təxtir qılıb, ulanı, onunğa yetəkləyən, zimindən Ösümlüklərini çıxırıb berib, andın ulanı qub quruq, ot xəskə aylandırğan uluq Rəbbinin ismini pak dəb etiqat qılğın. Tügidi. 2019-cı il 20-ci öktəbr.